Dini qurumlarla iş üzrə Dövlət Komitəsinin təşkilatçılığı ilə Cəlilabad rayonunda milli təhlükəsizliyə əsas təhdidlərdən biri dini radikalizm mövzusunda seminar müşavirə keçirilib. Seminar müşavirədə hüquq mühafizə orqanlarının əməkdaşları, qurumun Hacı Qabul Biləsuvar, Salyan, Neftçalan, Şirvan və Cəbrayıl rayonlarındakı nümayəndələri, ziyalılar və dindarlar iştirak ediblər. Tədbirdə dini qurumlarla iş üzrə Dövlət Komitəsinin sifarişi ilə çəkilmiş Şəhadət sənədi filmi nümayiş olunub. İnsanlar bilgisizlikdən, savadsızlıqdan, məlumatsızlıqdan bu yad ideologiyaların təsirinə məruz qalırlar. Bizim də hədəfimiz vətəndaşlarımızı, xüsusilə gənclərimizi bu yad ideologiyaların təsirindən qorumaq və onları vaxtında məlumatlandırmaqdır. Müşavirədə Cəlilabad rayon icra hakimiyyətinin başçısı Namiq Zeynalov çıxış edərək tədbirin əhəmiyyətindən danışdı. Bildirdi ki, seminar müşavirənin keçirilməsində əsas məqsəd Azərbaycanda dini ekstremizmə qarşı mübarizə sahəsində görülən işlərin və qarşıda duran vəzifələrin müzakirə olunmasıdır. Ardınca Baş Prokurorluğun və Daxili İşlər Nazirliyinin məsul əməkdaşları mövzu ilə bağlı çıxış edib, təmsil etdikləri qurumların dini radikalizmlə mübarizə istiqamətində həyata keçirdikləri profilaktik və inzibati tədbirlərdən söz açıblar. Seminar müşavirənin sonunda iştirakçılara dini qurumlarla iş üzrə Dövlət Komitəsi tərəfindən çap olunan nəşrlər paylanılıb. Eyüb Məmmədov, Elşən Feyzullayev, Said Aydınoğlu, Cəlilabad.